Efirlere gedəndə başladı şərləmə yenə metoduna. Bu ananın 20 min ayda pul xərcləyir. Bu zərə, ki, o zərə çəkənlər hamısı ora mən yığıram, mən yetizdirirəm, otellərdə yerləşdirirəm. Niyə bu anadan soruşmuşsunuz ki, o 20 min doları hardan aldı? Ermənilərdən aldığı pullardır xərcləyir bunlara. O vaxtı dedim ki, çıxdım yenə dedim ki, düz deyirsən Tofiq Şahmuradov. Yedirtmək belədir. Bir kulofda kartof qaynatması, bir kulofda yumurta qaynatması, biraz da şor pendir çıxartmışım. Dedim, bax, sənin balalarına qismət olsun, sana qismət olsun. Bunu bir yerdə oturub daşın üstə yerik, ya bir çayxanada çörək alırıq, oturub yerik. Amma o 20 minin yerini deyirsən, denən görən ki, bəlkə bilmirəm yerim, mən Valide də tapasam. Mən də istəyirəm deyirəm, hökumətdə tapasam. Valide xanım, gəlin belə elə bir dedikodlara. Dedir ki, qurban mənim onu deyirəm. Elə ki, mən danışdım, mənim oğlumun şəklini onu qoydu başda, vətən xaini bütün hər yerdə yaydı. İnan Allah'a, özünə dedim onu yazışanda, şəxsən üzvə-üzvə durmadın. Dedim, sən mənim oğlumu ikinci dəfə öldürdün. Sənin qoy mənim başıma yazsın, yaxanı əlimdən heç kəs qutara bilməyəcək. Bunu dedim, unutma. Mənim o birləri balamı öldürənləri dəqiq tanımıram, amma sən ikinci dəfə məni öldürdün. Bir ananı bu qədər zulüm çəkib, əzab çəkməyimin qarşısında, hələ şəkilimiz ora qoydu, üstə yazdı, vətən xaini. Qatil yazdı ki, qurban müəllim onu demək istəyirəm, yazdı ki, məhkəmənin verdiyi qərara əsasən deyirəm. Məhkəmənin qərarında sizə 60-am yenə də verirəm. Burada yazılanların tam əksinin əlində dəlil sübutu var. Bütün yazılanların tam əksini. Aprel döyüşlərində mənim oğlum məzuriyyətdə olub. Aprel döyüşlərində yazırsınız ki, erməni işləyir. Yemək maçda dedi narkotik yürür. Mənim oğlum maz maçını sürür. Bir gün post sizi görməyib. Yazılıq post növbə çəkərkən, döyüş növbə çəkərkən döyüş qüvvəmizi alçaldılar. Mənim oğlum döyüş bir gün olsun bir kəs o yığılmış heç bir tanımır. Zeydinov Sultan adını çəkir. Fahid Əhmədovun bir də nəyə doğranın adı o birinci ora gedənin? Onun da əlimdə əvzələri var, altında tarixi ilə ki, biz bu oğlanı tanımırıq. Vay da xanım, qonaqlarımız var, nəzərə alırsın. Dürən çəkilsə belə yaylığımı açdım, deyə tutam, bax, yaylığım başınıza. Niyə çağırmışsınız məni? Mən səhvəmsə, həmişə deyirəm, burada yerə deyirəm, mənim oğlumun 1% xeyrətkarlığını 99% demirəm. Çıxardım, mənə sübut eləyin, mən oturum evimin altında, heç oğul oğulda deyib qəbrimizə getməyəcəm. 1% mağa sübut eləyin. Baxın, bax, Tofiq Şahmuradov o Tofiq Şahmuradovdur. Tarix Xasməmmədov da o. Biz 3 ildir döyüşürük bunlarla. Validə xanım, bizim mövzumuz nə talihdir, nə Tofiq Şahmuradovdur. Rəqib gözəl bir oyun qurub, öz köpəklərini atıb qabağa başımızı qatsın. Xahiş edirəm, diqqətin qulaq asın. Dedi ki, Mədət Qulyev ha tapşırdı, onlar vətən xainidir, onlara mağar verməyin. Vermədi, Lətif Həmidov bizə mağar vermədi. Aydın. Burada 92 oru dayandırmayın, qoymur sizim. 92 ildə bütün o rayonlar verilib gələnizə deyiblər tərtərlə satılar. Görün, 30 ildir tərtəri müharibəsi gedir. Bu kənd cəmaatı tərtəri vermədi. Hamımız bir lapaqqa safir, hələmiz bir əsgər olduq. Bax, Abbas o vaxtın atası, Nüsrət deyəsən, o vaxtı Qarşabaqdan çox düzəldi, erməni yatırdı. Yabayla lapaqqa ilə bir onun oğlunu apar, işgəncəlik, qoy özü danışsın. Qoy özü danışsın. Buyur. Orada əlimi, gözümü bağladılar, əxlərimi bağladılar, paltarımı çıxartdılar əlimdən. Orada yaxınlaşanda gördüm ki, çığırtı səsləri daha çox idi. Uşağı işgəncə eləyirdilər. Başladılar işgəncə eləməyə ki, sənin boynuna al ki, şahın gözü satmışsan erməniyə. İkinci günü dedilər ki, Allah verdiyə vermar, sənin bölük komandirindir. O erməniyə işləyirdi, sənin xəbərin yoxdur. Sənin xəbərin var, onun boynuna. Boynuna al ki, sən erməniyə işləyir. Yəni, suda boğurlar, toka verirlər, hər bir işgəncə verirdilər. Qarbov Rövşən Zampardi idi. Kombata deyir ki, nə qədər çox uşaq adı versə, bizim zvanyamıza xeyri var. Onlar ikisi də Dasturovçu mayor aldılar. Bu işlərə görə. Bıçağı soxdular, kitleri cırdılar əlimizdə, kəsdilər, çıxartdılar. Marka ilə gözümüzü bağladılar, üstündən də bir 15-20 qat skoç. Sonra əlimizi bağladılar, əlimizi də arxadan, ayağımıza bağladılar. Ondan sonra konsert başladı, ağzımızı tutmaq. Bizi lüt soyundurdular, suyu töküb başımıza tokdan verirdilər. Elə olmazın işləcək. Hamı əli qolu bağlı idi. Haramızı toka verirdilər. Hər yerimizi. Haram verir. Mənim damağıma qoşmuşdular, utanırım üstü. Mənim 35 yaşım var, dişlərim protezi oldu. Dişlərim hamısı qırılmışdı. Adamlar tanıyıram, belə üzr istəyirəm danışam. Olmaz yerinə, kişiliyinə qoşdular toku. Əmim oğlu Elxanı ikinci mərtəbədən turladılar yerə. Qulyev Elçini mən eşitirdim, səsin. Dedilər çörək ye, dedi tüpünün pisini çörək edir sizə də. Olmazın işgəncəsi. Buraya versin Valide xanımın oğlu. Valide xanımın oğlu, bəli. Ağzada Elxan cavablarını qaytarırdı orada. Deyirlər vətən xainisən, deyirlər vətən xaini sizin varınızdır, yoxunuzdur. Cavablarını qaytarana görə atdılar ikinci mərtəbədən
Yazığın boynu vurdular. Su istedin, gidip Türkiye ağabey olmasın. Şiirdil cahit verildiyse ala iç. Sidiğin iyi vurançımı da müveye kalkırdı. İşte Gelhan Akbarık var, mayın birinde. Orada mayın dördü komuya düşüp, bizim her birimizi avladıklar orada. Gence eri öldürürler değilmişler, Sidiğin denen Ermeniye işleyelim. Bunları Fuat Ağayev, Hikmet Hasanoğlu. Kaptan Karabov, Roşan Manafarı, Zampat Bekadan yanına, Mağaca Batavun Anadın yanına. Modelçi soyun yani. Dedim niye canım var diye soyun bilesen yani. Dedim ki ben de bilesen de boşaltıyorum niye soyun. Soyun bilesen ne? Bir de soyun. Soyundular elimdeki ak köyün elimle ben gözümü sardım. Lümlüt. Döyler beni. Halası bir kılçalarında izler var. Kürende de izler herhalde. Onlar izler durur. Gördüler işte etrafı bırakılır. Ben de vaziyetim işte ölümcül haldayım. Bu da gene benim ellerim bağlıydı. Kravatta kılçalarım da bağlıydı kravatta. Koymurdular. Dediler vatan kaynı sen. Hospitalda. Böyle o papağanı hospitalında. Abdullah Kurbanı. Orada bu cemaatin 200 adamın içinde dedi ki, ay cemaat, ben bunların vatan haini olmağı barədə, benim elimde kaset var, ben o kaseti size göstereceğim. Onda siz deyirsiniz ki, el hakikaten de bu işler düzdür. Bu 200 adam, biz indiyana tek gözlüyürken o gelsin o kaseti göstersin. Kaldı da ki, burada bu iş töretmeye, ben elə bilirdim ki, birbaşa müdafiye nazirin işidir. Ama bu müdafiye nazirin işidir öldü. Yerli icra nümayəndələri, bələdiyələri, icra nümayəndələri bu şəbəkəyə qoşulmuşdular, bu işi yayırdılar. Ki bunlar vətən xainidir, həqiqətən də bizim əlimizdə bir əsaslar var. İndi o əsası nə icra nümayəndəsi, nə bələdiyə, nə müdafiə nazirinin həmin o polkovnikə çıxarsın, gətsin, cəmaatın içinə gelsin. Axı bunun dilindən çıxıb gəlmə. Göstərsin ki, bəli, bax belə bir iş olubdur.